Xanımlar və cənablar, indi sizi təhlükəsizlik tədbirləri və təyyarəmizin qəza xilas edici avadanlığı ilə tanış edəcəyik. Xahiş edirik, diqqətlə baxın və qulaq asın. Ladies and gentlemen, we are now going to take you through our safety procedures and equipment. As this information is for your benefit, we ask you to watch and listen carefully. Oturacağın qarşısındakı cibdə təhlükəsizlik təlimatı yerləşir. Xahiş edirik, təhlükəsizlik təlimatı ilə diqqətlə tanış olun. Təlimatda qəza enməsi ilə bağlı təyyarədən traplar vasitəsilə evakuasiya qaydaları və təhlükəsizlik vəziyyəti qeyd olunmuşdur. Please study the safety card carefully. It is located in the seat pocket in front of you and shows the bracing position and emergency evacuation procedures through the slides. Təyyarəmizin 8 qəza çıxışı var. Qəza çıxışları təyyarənin hər iki tərəfində çıxış nişanı ilə işarə olunmuşdur. Təyyarənin arxa hissəsində 2 və hər salonun ön hissəsində 2 çıxış yerləşir. Xahiş edirik, ən yaxın çıxışı və arxanızdakı istifadə oluna biləcək çıxışı yadınızda saxlayın. Çıxışı tapmaq üçün rəflərin yuxarı hissəsində və oturacaqların yan tərəfində yerləşən əlavə işıqlara diqqət yetirin. There are 8 emergency exits on board. Emergency exits are on both sides of the aircraft and are clearly marked. There are 2 exits at the rear of the aircraft and 2 at the front of each cabin section. Please take a moment now to locate the exit nearest to you, bearing in mind that the nearest usable exit may be behind you. To help you find your way to the exits, additional lighting will be provided. It is in the side of the seats and along the overhead bins. Qoruyucu kəmərlərdən istifadə qaydaları, bağlı vəziyyəti, tənzimlənməsi və açıq vəziyyəti. Seat belts are fastened, adjusted, and unfastened like this. Uçuş zamanı təyyarə salonunda olan təzyiq düşərsə, avtomatik olaraq başınızın üstündəki paneldən oksigen maskaları düşür. O zaman siz yerinizdə qalın və maskanı özünüzə doğru çəkin. Üzünüzü və dodaqlarınızı silin. Maskanı burun və ağız nahiyəsinə tutub, ipini çəkib normal nəfəs ala bilərsiniz. Öz maskanızı geyinəndən sonra yanınızdakı sərnişinə kömək edə bilərsiniz. If the cabin air supply fails, oxygen masks will appear automatically from the compartment above. In this case, stay in your seat and pull a mask towards you. Wipe your face and lips. Place the mask over your mouth and nose and breathe normally, adjusting the headband to secure it. Do make sure your own mask is fitted before helping anyone else. Sizin xilas edici önlüyünüz birinci və ikinci salonlar üçün qoltuq altında, ekonom sinfi üçün isə oturacağın altında yerləşir. Əgər təyyarə qəza ilə bağlı suya enərsə, önlüyü götürün və başınızdan geyinin. Önlüyün ipini bərkidin və ölçünüzə uyğun tənzimləyin. Önlüyü doldurmaq üçün qapağı çəkin. Önlüyü üfürmək üçün üfürücü klapandan istifadə edin. Lampa suda avtomatik çalışır. Ehtiyac olarsa fitdən istifadə edin. Önlüyü salonda doldurmayın. Bu, təyyarəni tərk etməyə mane ola bilər. Your life jacket is under the armrests for the first and second aircraft salons and under the seats for economy class passengers. In the event of a landing in water, take the life jacket and pull it over your head. Tie the tape by hook and pull it tight. To inflate your life jacket, pull the toggles. The air can be topped up by using the mouthpiece. An emergency light turns on in water automatically. If necessary, use the call whistle. For the fastest evacuation, don't inflate your life jacket until you are outside the aircraft. Qalxma və enmə zamanı pəncərənizin qaralma səviyyəsi tam açıq rejimdə olmalıdır. Hava gəmisinin naviqasiya və rabitə sisteminə təsir göstərdiyinə görə, təyyarənin yerdə hərəkəti, havaya qalxma və enmə zamanı bütün mobil telefonları və digər elektron qurğuları söndürməyinizi sizdən xahiş edirik. Please ensure your window dimming level is selected to clearest for takeoff and landing. We request that all mobile phones and other electronic devices be turned off during takeoff, landing, and taxiing, as these items might interfere with the navigational and communication equipment of the aircraft. Bütün uçuş zamanı sərnişin salonlarında, eləcə də tualet otaqlarında siqaret çəkmək və elektron siqaretlərdən istifadə etmək qəti qadağandır. Təhlükəsizliyiniz və rahatlığınız üçün bütün uçuş zamanı qoruyucu kəmərlərin bağlı və görünən olmasını sizə tövsiyə edirik. Smoking and the use of electronic cigarettes in the passenger cabins as well as in the lavatories are prohibited at any time. For your own comfort and safety, we recommend keeping your seatbelt fastened and visible at all times.
Sizə xoş və rahat uçuş arzulayırıq. Diqqətinizə görə təşəkkür edirik. Thank you for your attention. We wish you a pleasant flight.